xəstəlik gəlir hesab olunur. Gəlir vergisinə düşür, amma sosial sığorta oradan tutulmur. Çünki o xəstələnməyin özü sosial sığorta hadisəsidir. Xəstələndin də, yəni sığortanı nə ödəyirsən? Xəstələnmə halının üçün ödəyirsən. Ki, sən birdən iş qabiliyyəti bitirirsən, pasirdə yıxılıb uzanıb ölməyəsən. Dövlət gətirib sənə pul versin ki, özü bir nəsə istəyirsə dalasan, sağ olasan. Onun xəstələnməyin özü sığorta hadisəsi sayılır. Sığorta hadisəsindən görə ödənilən müavinətdən sığorta pulu tutulmur. Məntiq bir sözədir. Elə bir maşını sığorta eləmişsiniz, maşını əzləyib sizə sığorta şirkəti pul verir. Oradan da təzədən sığorta pulu tutur. Bəlkə satacaqsan maşını dəyər dəyməzdən, başqa maşını sürmək fikrin yoxdur bundan sonra. Niyə təzədən sığorta ödəyib ki? Bu neydi o? Kondom. Karakol gəlib bizə. Əks edir onu. Köşündən öyle qalxmışdı. Başa düşdünüz? Yəni o məqamı diqqət edin. Tak, getdik. Deməli deyik ki, adamın illik 10.000 manat maaşı var. İllik, yəni də son 12 aydan söhbət gedir. Bunu 12 aya deyil, biz bunu bölməliyik 242 iş gününə. Yəni burada ilin içində olan 365 təqvim günü bura oynanır, oyundan çıxır. Burada illik iş günləri hesablanır. İllik 242 iş günü sizin altı bazarı çıxmaqla bir ayınız 22 gün deyil, odur. Bir də bayramları çıxmaq. Əslində bu 242 iş günü qələbəmiz zəfər günümüzdən əvvəl 242 idi. Mən düşünürdüm ki, zəfər günündən sonra 241 olacaq. Çünki 8 noyabr gəlib zəfər günü elan oldu. Əlavə bir bayram günü əmələ gəldilər. Məntiqlə 241-ə şüməlidir Azərbaycanın iş günündən sonra. Yəni 242 qalıb, bilmirəm nə məntiqlə, amma 242 qalıb. Yine də 242. Xəstəliyi hesablayanda illik maaşınızı 242-yə bölməlisiniz. Qayda budur. Bunu böləndə daha incitmirəm sizi. Bu il 41 manat 34 qəpik, səhv eləmirəmsə nəsə belə bir şey eləyir. Və xəstəlik tamam ki 1 aprel, 30 aprel müddətində 30 təqvim günü xəstə olubsa adam, iş qabiliyyətini itiribsə, onda bu 41-34 vurulacaq 30 gününün 22 iş gününə. İş günü. Vur görün bunu. 41-34 vuruldu 22 iş gününə. 909 manat 48 qəpik. Okey. Buradan gəlir vergisi okeydir, tutulur. MDSS tutulmur. İşsizlik tutulmur. İcbari tibbi sığorta tutulmur. Yəni bu tutulur, bunlar üçü də minusdur. Başa düşdünüz? Dövlətdən ikisinə də aiddir o. Özəllə dövlətə də aiddir ikisinə də. Özəllə dövlətə fərq var. O 14%, 3% söhbətində. Amma bu qayda orada da aiddir. Yəni xəstəlik müavinətindən gəlir vergisi hesablanır, tutulur, MDSS tutulur. Dövlətdə də özəldə də qayda işləyir. Gözlə-gözləyəcək, hələ çəkmə. Sonra burada staj məsələsi var. Deməli, iş stajı azdır 8 il olanda olur 60%. İş stajı 8-12 il olanda 80%. İş stajı çoxdur 12 il olanda 100% müavinətdən pul alırsınız. Müavinəti tam 100% almağınız üçün də iş stajınız olmalıdır. Bu tərəfdə var. Sonra bir dənə də məqam var, bu anda deyim.
Deməli, tam 30 təqvim günü xəstəliyidir də, düzdür? Bunun 14 təqvim gününü şirkət ödəyir. Digər 16 təqvim gününü isə Dövlət Sosial Müdafiə Fondu ödəyir. Dövlət ödəyir. Yəni müavinət formasında. Ki, sən ora baxdın, hə? Ki, urağan gəlib, dağılır, tökülür. Başa düşdünüz? Əgər 20 gün xəstə olsaydı, yenə də 14 günü şirkət ödəyəcəkdi, 6 günü dövlət ödəyəcəkdi. Əgər 15 gün xəstə olsaydı, bura 1 olacaqdı. Əgər 14 gün xəstə olsaydı, dövlət heç nə ödəmir, şirkət ödəyir bu xəstəliyi. Əgər 50 gün xəstə olsaydı, 36 günlük şirkət, dövlət SMF ödəyəcəkdi. Başa düşdünüz? Yəni 30-dursa 16-na DSMF ödəyir.